Salam əziz bağbanlar, başçılıq və əsgərləri, hər birinizi Xaçmazdan, gözəl Xaçmazdan, Qadaşova kəndindən də salamlayıram. Adım Elməttindir. Başardığımız qədər bağçılıq barədə məlumatlar paylaşmaya çalışırıq. Deməli, sizin suallarınız gəlir ara sıra, onları da cavablandırmaya çalışıram. Bugün deməli, bağından şəxsinə gəldim. İndi oturmuşuq, inşallah sizinlə söhbət eləyəcəyik. Ən çox verilən suallardan biri də, deməli, Elməttin, bağ salmaq istəyirəm. Bağçılığına o qədər məlumatım olmayıb, indi bu işlərə girmək istəyirəm filan videolarınıza baxırıq. Bundan sonra deməli, bağ salıram, fikir qarşılığı var. İnternetdən də düzəməli məlumatlar tapa bilmirəm. İntensiv bağ salım, yoxsa yerli bağ salım. Bilməm, kiminlə söhbət edirəm, tinkçilərdir, hansı əlində qələm varsa, ümumiyyətlə, kiminlə söhbət edirəm. Necə maddiyyatı buradan pul qazanacaqsa, ora mən yönləndirməyə çalışır. Məsəl üçün, olur bu, bu cür olur. Həqiqətən, araşdırma eləyəndə də fikir verin. Öyrəndiyiniz adam nəsə bir məlumatı öyrənirsə, baxın ki, ona bunun bir xeyri varmı? Ola bilir ki, məsəl üçün, bir tinkçidə əlində yerli sort qələm var, məsəl üçün Napoleon. Napoleon bir dənə tərifi ki, gəl görəsən. Çünki onun əlində bir dənə sort var, onu sənə satmalıdır. Yəni, bu nəzərə alın həmişə. Araşdırın, baxın, əlbəttə ki, demirəm Napoleon pis sortdur. Amma ki, 2-3 dənə sort qarışdırıb əkərəm, tozlayıcısına əkərəm, deyirəm, bunun tozlayıcıya ehtiyac yoxdur. Niyə? Qilasda tozlayıcı böyük ehtiyac var. Səndə yoxdur, deyinə qardaş, məndə tozlayıcı yoxdur, tozlayıcını filan kəssən alarsan. Bu kimi, məsələ, dəqiq məlumatın verginə. Olur, məsəl üçün, bizə, deməli, çox indi tinkçilik məsələlərinə girmirəm. Yəni ki, biz də sadəcə öz bağlarımıza görə hazırlayırıq. Artıq qalanını satırıq. Xüsusi bir o qədər olmur. Yəni, indi bu il olacaq. Neysə, sözümün canı olur ki, gəlir insan sual verir ki, filan sortlar var. Məndə olan ikisi var. Deyirəm, məndən ikisini alacaqsan. Sonra da gedib ondan ikisini alacaqsan. Məsəl üçün, ümumi sənə bir 500-dən qələm lazımdırsa, 150-sini 200-ün məndən aldın. Sonra gedib ondan 200 alanda, istərsəməz, qiymətdə sənə təsir eləyəcək. Amma sən gedib bir dəfəyə ondan 500 dənəsini al son, sənə böyük endirim eləyəcək. Yəni, məndə tam bütün dediyin sortlar qalmayıb, ged ondan al yine. Gedir, alır. Yəni ki, bu kimi davam eləsək, çox gözəl olar. İnşallah ki, hər şey öz qaydasına düşəcək. Keçək mövzumuza, söhbətimizi eləyək. Klasik bağ salmalıyam, yoxsa xarici intensiv? Mən burada sizə ümumiyyəni bunu eləyin deməyəcəm. Sadəcə, mənfi müsbət cəhətlərinə bu başardığım bu 10 dəqiqədə, 20 dəqiqədə deyəcəm. İndi seçim sizindir, özünüz bilərsiz. Yəni, heç bir adama da ümumiyyəni bu sortu əkkinə vaxtacan deməmişəm. Çünki bir dəqiqə maksimum qiymətə satılan bir qilas elə ola bilər ki, tam aşağı düşər. Yəni, moment olub ki, biz qilası 60 qəpikədə satmışıq. Yəni ki, adama deyirdim ki, yığ apar. Məsəl üçün, yığan insanlar olur, işçilər olur, komanda olur. Deyirsən ki, yəni yığın, aparın, satın da siz üçün olsun. O ağacda qala bilməz axı o meyvə. Təcili ağacdan yığılmalıdır. Elə bağlar da oldu, bağbanlar oldu ki, həmin ili yadımıza gəlir. Yəni mən təxminən neçədə oxuyurdum. 11-ci sinif filan. Yəni onun işi təxminən bu aralar idi. Yəni o ili yadıma gəlir. 60 qəpik, 70 qəpik bu arada. Sonradan maksimum yəni o ili qalxdı 1 manat 50 qəpikə. Bu kimi məsələlər. Yəni niyə görə bu söhbət açıram? Yəni bu tərəfi də var. Dilə gətirməliyik. Yəni imeni əlinizdəki son manatı da bu işə qoyub sonra yəni nəzərə almaq lazımdır, bunları demək lazımdır. Düzdür, yəni ki, hər bir işin risk payı var. Amma bu bağçılıq da belədir ki, qazandırır. Konkret olaraq qazandırır. Biz də yəni danışmağa çalışırıq. Necə eləyin, bu səhvləri eləməyin. Mütəxəssisləri gətirib danışdırırıq. Onlar öz fikirlərini bildirsinlər. Mütəxəssislər deyəndə yəni olur ki, elə vaxt olur ki, məsələn aqronom çox super bilikləri var. Ətrafındakı 5-10 nəfərə danışır. Bunu yayımlamaq lazımdır, çatdırmaq lazımdır, buna bir çəkiliş eləyib söhbət eləmək lazımdır ki, qoy bütün Azərbaycan baxsın buna, qoy öyrənsin. Məsəl üçün, bu adam da çox gözəl, məsəl üçün, elmli, bilikli adam ola bilər. Nə olsun ki, bizə gəlib o elmi çatmır. Çatmayandan sonra nə inirik belə adamlara? Ona görə onlarla danışmaq lazımdır, başardığımız qədər onları ortaya çıxarmağa çalışırıq. Yəni, aqronomlar da, qardaşlar, yəni ki, izləyəniniz varsa, telefon nömrəsi qoyuram həmişə, şikayət və təkliflərinizi yazın, daha doğrusu Qafqaz qoyur. Yazın, deyin, Elməttin, məsələn, biz bu işi görürük, istəsən, yəni ki, bizə məlumat verə bilər, bizə kömək eləyə bilər, bu kimi məsələlər. Heç bir ödənişsiz, yəni birdən elə başa düşərsiniz ki, mən kiminəsə, heç kimi birindən nəsə bir ödəniş almır. Çünki kimdənsə nəsə alanda ondan bir asılı vəziyyətə düşür. Yəni, istərsəməz, biri sənə çıxar, bir 50 manat pul veribsə, bir dəfə ona çəkiliş eləmişsənsə, yenə də çəkiliş eləmək istəyir, bu kimi məsələ olmuyor və yəni vaxtacaq, faktiki olaraq maddiyyat üzərinə qurulan hər bir iş çox uzun ömürlü gidmir, yəni effektiv alınmır. Onu da insan, yəni heç kim axmaq deyil, başa düşür ki,
Bu uşaq yəni ki bunu pul üzərinə qoyub qurub da bu işi belə deyib. Nəsə, deməli başlayaq mövzumuza. Ürəyimiz doludur, danışdıqca mövzular uzaqlaşır, gedir başqa-başqa yerlərə. Deməli yerli sortlara keçid edək. İlk yerli sortlardan danışaq. Yerli sortlar nədir? Yəni bildiyimiz də bu ağaclarıdır. Hündürlüyü olur yəni 4 metrədən 8 metrə, 9 metrəyə kimi qalxır. Budama heç nə olmasa uzana gedir, böyük. Amma ki bunları tərbiyə sistemi ilə budamayla saxlamaq olur. Biz ağacları çalışırıq ki 4 metrədən hündür olmasın. Çünki yuxarıya dərman ata bilmirsən, deməli o yuxarı tərəfdə də bit olur, neynir, istərsimiz problemlər yaranır. Dərman dəgməyən yerə, yəni ki bit dərmanından zox qurdu, dərmandan söhbət gedir. Orada mütləq xəstəlik olur. Sonra yığmaq problemi var. Yəni gəlib yığan insan da sabah oradan biri yıxılsa, neynəsə istərsəməz bağ yiyəsi buna cavabdehdir. Deyə bilər ki, yəni əlbəttə ki, həm o öz pulunu gəlir, pulunu qazanır bu kimi məsələlər. Amma nə qədər olsa sizin bağınızda olsa istərsəməz, yəni insan istəmir ki, belə bir problem olsun. Ona görə məsuliyyətli olmaq lazımdır, ağaçları çox hündürə qaldırmaq lazım deyil. Vaxtında ilk ilindən sıfırlama budaması eləyirik. Ondan oyna, həmişə budama eləmək lazımdır. Budamanı da bir mütəxəssisə tapşırmaq lazımdır. İmmen isə demirəm, gedin İsraildən budamaçı tutub gətirin. Prosta ki, yəni ki, bir işini normal bilən adamı gətirib bilətdirmək lazımdır. Budamaçılar, yəni olur ki, özü gidir başqa yerdə budama işlə məşğuldur. Öz bağını başqa adam budatır. Hələ öz bağı ilə də, yox, filan kəs yaxşı idi, filan o bir kimi. Yəni bu kimi şeylər olur, bunlara diqqət yetirmək lazımdır. Deməli, yerli sortların hündürlük məsələsi var. Mənfi tərəflərindən odur ki, yəni həddindən artıq hündürə qalxırlar, budama eləyib saxlamağa çalışırsınız. Sonra gec meyvəyə düşürlər. Bax, bunu qeyd edeyim. Haradasa tam maksimal olaraq istədiyimiz kimi bağdan meyvə yığmağa başlayanda haradasa 6-cı, 7-ci, 8-ci illərini çəkir. 8 çox oldu. 7-ci ilindən filan bu aralarda hocam əlli başlı meyvə yığmağa başlayırsınız bu ağaclardan. Burada da indi bir çox məsələlər var. Meyvəyə gec düşməyi bir bağın tinkçidən də çox şey asıdır. Ola bilər ki, tinkçi meyvəyə düşməyən bir calaqdan, yəni ki, bağdan kəsir çöpü vurur, o gec meyvəyə düşür. Ona görə tinkçilər əgər bizi izləyirsə, çalışın, yəni vuranda məhsuldar bir ağacdan alıb vurun ki, o qələm 2-ci, 3-cü ilində qoy meyvəsini gətirsin. Düzdür, o çox meyvə gətirməyəcək, amma ən azından bağban görəcək ki, aldığım tink düzdür. Yəni, ürəyi rahatdır, yavaş-yavaş ağac da böyüyəcək, istədiyi kimi yığacaq, bu kimi məsələlər. Deməli, sort məsələlərini yerli sortlarda hündürlü məsələsini qeyd elədim, sonra gec meyvəyə düşməyini qeyd elədim. Bunun da mənfi tərəflərindən bayaq dedim ki, diametrləri həddindən artıq istərsiniz böyük olur, yanları açılır, hündürlüyə artır. Burada da sıx əkə bilmirsiniz bunu. Nəzərə alıb elə ekməlisiniz ki, gələcəyinə bu bağı girə biləsiniz bu kimi məsələlər. Budama da eləmədiniz, hündürləşə gedir, alt budaqlar quruyur, ancaq yuxarılarda olur, onu da yuxarılardan yığanda təhlükə olur, istərsiniz bu kimi problemlər olur. Bunu qeyd elədim. Yerli sortlar barədə başardığım qədər danışdım. Yerli sortlar barədə sual verilik elmətdir. Yerli sort salıram bağı. İlk ilindən damlama eləyə bilərəm. Eləyə bilərsən çox super olacaq. Yəni eləmək olar. Bugünkü gündə damlamanla bir çox problemlər yaşayırıq. Yəni ki su problemləri ortaya çıxır. Bizim kənddə demək olar ki çox da güclü su problemləri olmurdu. Bu il onu da yaşadıq. Yəni mən keçən dəfə Mədət müəllimlə su barədə söhbət düşdü. Biraz fikrimizi bildirdik. Amma yəni onu hiss eləməyə başlamışıq. Biraz insanlarımız yəni yığışdılar, getdilər, şikayət elədilər. Bu kimi məsələlər bizdə o şeylər yaxşıdırlar. Yəni bir problem varsa yığışıb şikayətini bildirirlər ki, qardaş, mən kəndçiyəm, mənim suyumu gətir. Bunu gətirməlisən, mən də yetişdirib sizə verməliyəm. Yoxsa bu olmur. Yəni ki, bu kimi məsələlər. Nəysə, suyu açdılar. Bugünkü gündə suyun bağlar başlayıblar. İndi yəni 2 gündür filan, yəni ki, insanlar suyunu filan verməyə başlayıb. Düzdür, bulaq suylarla, artizanlarla filan yola verməyə çalışırlar, amma yəni ana mənbələrdən su mütləq gəlməlidir, başqa çarəsi olmur. Yetişdirdiyiniz bağlar onu ödəyə bilmir. O artizanlarla, nə bilim, xırda bulaq sularla bunlarını ödəmək olmur. Nəysə, sual verdi ki, yəni yerli sortlara damlama çəksəm olar. Olar qardaşım, damlama söhbətində heç bir problem yoxdur. Sortun fərqi yoxdur. Yəni nə bilim, meyvənin fərqi yoxdur. Şaftalını damlama istəyirəm, onu damlama istəyirəm. Ay ilə heç bir problem yoxdur. Keçdik xarici sortlara. Xarici sortlar qardaş, burada müsbət cəhətlərindən başlayaq da. Tez meyvəyə düşür. 3-cü ilindən demək olar ki, meyvəyə düşür. Deməli burada nə məsələlər olur? 1 hektara daha çox qələm əkə bilirsiniz. Yerli sortlarda klassik bağlarda siz 1 hektara təxminən 120-150 arası əkə bilirsiniz. Əkim sxemi də belə gedir də. Yəni əvvəllər köhnədə bu bağlarında
6 metr ağaclar arasında məsafəni qoyurdular. 6 metr, 7 metr. 7 metr təxminən bu arada. Ağacdan ağaca məsafə isə 10 metr qoydurdu. Yəni görün nə qədər ərazi gedir. Bugünkü gündə intensiv bağlar da isə 1 metrdən əkirlər. Bu indi tel sistemlərdir. Ondan sonra gələrik ora. Qarışdırmayan mövzular. Mövzu qarışdıqca başı qarışıq insan bilmirsən ki, hansından danışırsa, bunu qoysa, onu qoysa. Hə, yəni burada torpaq itkisi böyük gedir. Düzdür, bayaq qeyd elədim, onlar çox böyük olur filan. Yəni qoymalıdır. Bugünkü gündə onu da yaxınlaşdırmışıq. Yəni söz düşəndə bugünkü gündə bizə məsləhət alanda ki, elmətdin. Neçə metrdən kimi yerli sortda əkirəm? Deyirəm, yəni 7 metrinə əkilsin. Yəni çox da yaxınlaşdırma, 7-dən boyuna yaxınlaşdırma. Çünki yenə nə də olsa bu ağacda 3 metr gəlir, o da 3 metr gəlirsə, bunun yığılması, bağa texnika girməsi, yəni ağacla ağacı arası nəzərdə tuturama. Yoldakı ən azı bir 6 metr filan bu aralarda qoyulur, 7 metr bu aralarda yolda köhnə sortlarda qoyulur, yəni yerli sortlarda məsafə olaraq. Amma bu birisi intensiv bağlarda isə burada bir çox müsbət cəhətlər var. 1 hektara maksimum 14 üzərində təxminən 600-650 ağac. Yəni fikir verdirsə 600-650 dedim. Yəni bu 50-də aşağı-yuxarı söhbəti olur. Dövlət subsidiyası almaq istəyirsinizsə, onu fermer evlərinə məsləhətləşin ki, mən 1 hektar əraziyə sırf nə qədər əkməliyəm? Bir dənə aşağı əksəz, bəlkə keçi diləyirlər. İkinci, 3 dənə ağac çatmaz ərazidə. Məsələn, bu deyir ki, fermer evi deyir ki, 650 ağac əkməlisən elmətdim bu məsələdə. Sən haradasa bir 3 dənə ağacı çatdırmasan, gəlib sayanda ərazini təhvil alırlar filan, damlama gölünə baxırlar, bu-bu-bu. Görsə ki, deməli bir 3 dənə ağac əkmir, səni klassik bağ adından vurur yerbi. Onun məsləhətləş, almaq istəyirsənsə, belə də az bir pul deyil, 730 manat 4 il verirlər hektarla. Yəni bu kimi məsələlər. Prosta orada da bir çox məsələlər var da, sırf deyir ki, mən deyən kimi əkilməlidir, standarta uyğun əkməlisən. Məsələn, bizim bir bağımız var idi, orada biz onlar deyən kimi əkmədik. Çünki o deyən kimi çox sıx olurdu, mənə uyğun deyildi, sabah o bağda traktoru sürmək, neynəmək, qubursu, qubursu. Yəni gələcəyini yəni, qazanırsa, elə orada elə gözəl pullar qazanacaqsınız ki, oradan aldığınız pul o qədər sizə əhəmiyyət kəsb eləməyəcək. Yəni bu yenə də sizin öz fikrinizdir, mənim öz fikrimdir. Deməli, yerli sortlarla danışdıq, xarici sortlarda keçid elədik, başa saldım nədir? Çox ərazi tutur, tez meyvəyə düşür, bu kimi məsələlər. Amma yerli sortların ağacları biraz ucuz olur. Yəni ki, məsəl üçün siz klassik bağlar salanda, yerli sort qələmlər alanda qiymət olur 5 manat, 6 manat bu aralıqda olur. Amma obislər olur 7 manat, 8 manat, 10 manat. Burada soruşsunuz ki, xarici sortlarda niyə mənə bir qiymət demirsən, qardaş, dəyişir. Kimdən alırsan, nə qədər alırsan, nisiyə alırsan, nisiyə indi bilməm, çətin məsələdir. Yəni ki, olur da məsəl üçün, olur ki, bağbandı, necə deyim, işinə özünü fokuslayıb, güclü bağlar salır, onu tanıyırlar. O, hər il torpaqaları bağ salır. Bir tinçinə işləyir, məsəl üçün, bir hər hansı bir şirkət nə işləyir, onu orada tanıyırlar. Birdən-birə 40 min, 50 min tingə pul verəndə, 20 minli nisiyə ödəyir, sonra qalan yenə də, yəni 20 minli ilkin ödəyir, qalanını nisiyə saxlayır, bir aydan sonra bu kimi şeylər olur. Yəni ki, nisiyə heç kimi vermir, bu sözü deməyimiz düz gəlməz, alanlar da var. Yəni bu kimi məsələlər, gedişatlar, qalan nəyə qeyd eləmək istəyirəm? Mən həmişə, haradasa işləyəndə filan deyirəm, bu mövzunu da danışacağım, bu mövzunu da danışacağım, kamera qabağına keçirəm, istərsəm danışa-danışa insan yadından uzaqlaşır, yadından çıxır. Qeyd elədiyim kimi, yenə də burada əkim sxemlərindən danışdım, yerli sortların, xarici sortların. Deməli, əziz babanlar, sual verirsiniz ki, Elmətdin, yaxşı, başa düşdüm, yəni sən danışdın, məlumat verdin. Siz ən çox hansı bağlara üstünlük verirsiniz bu əkim sxemlərində? Qardaş, bundan qabaq yerli sortlar olub, bağlar olub, bunlarla davam eləmişik. Hal-hazırda tezə saldığımız bağ intensiv bağdır, orada o cür davam eləmişik. Bundan sonra da torpaq alsaq, indi yəni ki, biraz bahalaşıb torpaqlar, bu kimi məsələlər. O ayrı bir gün ayrı dərddir, onu ayrı bir gün söhbət eləyərik. Yəni insan, məsəl üçün, almısan bir ərazini satmırsan, deyinə satmıram da, yəni qiyməti soruşanda niyə 200 min, 250 min deyirsən ki, yəni bu ticarətin də bir, belə deyək də, forması var axı. Yəni ki, satmırsan, ən başdan deyinə satmıram. Yəni 3 qat, 5 qat artıq qiymətlər deyilir bu kimi məsələlər. İnsan var ki, torpaq axtarır ki, bu da bir problemdir. Mənə görə yəni bunu konkret bir çarəsini tapmaq lazımdır ki, İnsan var ki, 50 hektar boş torpaqdır, hasarlayıb qalıb orada, qalıb da torpağımdır. İnsan var ki, işləyir, üretir, ortaya çıxarmağa çalışır, daha çox meyvə olsun.
bağ eləyək, buğda ki, nə eləyək, o torpaq tapmır. Yəni ki, 2 hektarı, 3 hektarı var, ona davam eləyir. Yəni artıq alıb nəsə eləməyə güclə yavaş-yavaş başlayır bu kimi məsələlər. Hə, qeyd elədiyimiz kimi qardaşım, deməli uzun söhbətin qısası bundan sonra da saldığımız bağlara, intensiv bağlara daha çox üstünlük verəcək. Sən niyə qardaş, ümumi durub bir ağacı əkib 8 il 7 il gözləməkdənsə, gözləmirsən, ondan da meyvə yığırsan aspara, amma onu oturub dayanmaqdansa intensiv daha tez meyvə verməyə başlayır. İntensivin bir problemi var ki, onu qeyd edeyim ki, 20 ildən sonra quruma gedir o bağlarda. Mən agronomlarla söhbət edirəm, yəni dedim ki, məsələn, Rauf Gelinlə də söhbətlədik, axırıncı dəfə filan videolarımızda da var. Deyirəm, yəni ki, necə qoruyur? Birdən-birə, məsəl üçün, qoruyur, yoxsa yavaş-yavaş, deyilmətdir, 20 ili tamam oldu, 1 il, 2 il uzaq başı gidir ya gitmir, birdən-birə hamı qoruyur. Yəni, bu, ondan yuxarı gidmir, 20 ilə kimidir? Yəni ki, bir də hal hazırda. Ola bilər ki, bu kökəatlar gündən-günə laboratoriya üsullarını artılır, neynir. Ola bilər ki, bundan sonra elə kökəatlar, yəni çıxararlar ki, ortaya çıxararlar ki, ixtira eləyərlər ki, bu daha uzun ömürlü gedər. Amma bir də faktiki olaraq 20 ilə kimi gedir. Olsun, 20 il yığaq, faktiki olaraq 20 il bundan sonra bilmirik necə olacaq, kim nə olacaq, harda olacaq, neyəcək. Amma yəni, qısa bir müddətdə pul qazanmaq üçün yaxşıdır. Bizə də bir dəqiqə, qısa deyilə, yəni 20 il uzun bir müddətdir. Amma faktiki olaraq, bağbanlarımız yönlənir ki, məsəl üçün, imməni, yox, nə bilim, mən 35 il yığacam, 40 il yığacam. Abi, bu başqa-başqa söhbətlərdir. Yerli sortlarda əkmək lazımdır, xarici sortlarda əkirik, amma bugünkü gündə biz bu işə ticarət kimi baxırıqsa, sırf pul qazanmağa yeririksə, ona görə bizə daha üstün əlverişli sortlar xarici sortlar sayılır bugünkü gündə. Xarici sortlarda əkəndə nəzərə alın ki, yəni bağlarda eyni sortu eləməyin. Tozlandırıcıları da olsun. Tozlandırıcılar həmişə tozlandırıcı, yəni bir bağa məsəl üçün bir sortu əkmək istəyirsinizsə, məsəl üçün mən bir dənə sort deyim də, Primigen sortunu əkmək istəyirəm. Red Gigant da deyirlər filan. Bu sortu əkmək istəyirəmsə 80% əkdim bağı onu. Qalan 20%-ində isə onun tozlandırıcılarına istifadə eləmək lazım. Mütləq orta cərgələrdən atırlar. Nəyinlə bu indi mütəxəssislərlə söhbətləşə bilərsə əkim sxemini əkən zaman. Yəni qoyular qazdın elə də ümumiyyətlə bir əkim sxemində bir mütəxəssisdən mütləq dəstək alın. Ümumiyyətlə bağ salanda bir mütəxəssislə danışın. Çalışın yəni ki məlumat alın onlayn şəkildə, nə bilim gəlsin özü baxsın, desin bunu bu cür elə, bunu bu cür elə. Bağ sistemində elə bir şeydir ki, olunan səhvləri sonradan keçmirlər sənə. Yəni keçmədiyində bu bağ sənə keçmir. Olur ki, çox sıx olur, olur ki, çox aralı olur, torpaq itkisinə düşürsən, deyirsən, biraz da bunu sıx əkə bilərdim, daha çox ağac gedərdi, daha çox pul qazanmaq olardı. Yəni, bunları nəzərə götürmək olar. Başardığım qədər məlumat verməyə çalışdım. Gələn söhbətlərdə, gələn videolarda görüşənədək. İnşallah ki, bundan sonra bir dənə gözəl başqa bir söhbət eləyəcəm. O əsas gənc agronomlarımıza, gənclərimizə aid bir mövzu olacaq. Bizə dəstək vermək üçün kanalımıza abunə ola bilərsiniz. Yəni, bura kimi oturub həqiqətən izləmişsinizsə, bilməyəm, neçə nəfər oturub izləyəcək bura kimi. Həqiqətən siz nəsə iş görməyə çalışırsınız. Onu da qeyd edim ki, araşdırmanızı eləyin və çəkinməyin. Bir müddət var ki, oradan oyna, hər şeyi öyrəndin, ocu bir dən cəsarət edib işə başlamaq lazımdır. Yəni, hər şeyi araşdırmışsan, ən ucuz və keyfiyyətli torpağı tapmışsan, yəni ya da torpağın var neçə ildir qalıb, o ki, ting nədir, o birisi nədir, sort nədir, tozlanma nədir, hamı barədə belə, nə deyək, məlumat yığmısan, hörmət deyirəm çaşıb, məlumat yığmısan, bir qalıb bu cəsarət edib bu işə başlamaq. Başda geçsin inşallah ki, yaxşı olacaq. Yəni, biz də əlimizdən gələn qədər. Bir də sırf mən bağçılıq işlərinə yönəlmişəm, sırf. Yəni, əvvəllər maldarlıq işində məşğul olurduq, onu da demək olar ki, oradan çəkilmişək, indi bir dənə, iki dənə filan atam Rüqulovka verir, amma ümumiyyətlə orada əvvəllər, məsəl üçün, bunu deyirdik, onu deyirdik. Bir dəqiqə gördüm ki, yəni sırf bir işə yönəlməliyik və o işin incəliklərini də bilməliyik. Məsəl üçün, siz sual verirsə ara-sıra mən indi cavablandırmağa çalışıram, bilmədiyimi də agronomlara yönləndirirəm. Doza məsələlərində sırf agronomlara yönləndirirəm, orada mən qarışmaq istəmirəm. Yəni ki, bu ağaca gördüyünüz bu yarpağa mən nə dərmanı atıramsa, bu mənim cavabdehliyimdə olan bir şeydir. Yansa da, nəsə bir problem yaransa da, yəni özüm bilərəm, öz bağımda. Amma başqasına bir məsləhət verəndə əziz babanlar, çox ehtiyatlı olun. Sabı bir problem olar, nəsə ola, bu kimi şeylər çox yaşanıb. Sizdən gəlib yapışacaq ki, bağımı yandırdın, sənə dedim, belə atıb super effekt alsa, super ha. Bir dənə sizə yəni zəng eləyib bir sağ ol deyən deyil. Amma bir problem olsun, siz harda olursa olun, gəlib sizi tapacaq. Bu kimi məsələlər, bunu qeydə alın. Qalan inşallah ki, işləriniz uğurlu olsun, avant olsun, ən xoş arzular. İnşallah gələn söhbətlərdə, gələn videolarda görüşənədək. Sağ olun.